vaxtınız xeyir. Təbiəti sevən, onun gözəlliklərini duyan, rənglərini öz həyat tərzindən əsirgəməyən gənclər. Gəncliyiniz elə təbiətin özü kimi rəngarəngdirsə, diqqətli olun. Bugün Magin hədəfi sizsiz. İlk olaraq sujetlə başlayacaq, daha sonra qonağımızı tanıyacaqsınız. İndi göstərəcəyim sizə hərəkətlə hər hansı bir sizə sataşan insanı ram etmək olar. Bu zərif cinsin gücün nümayəndəsi gənc idmançı Aytacdır. İdmanda xeyli uğur qazanıb. Qarşısına çıxan istənilən rəqiblə gözünü qırpmadan, qorxmadan mübarizə edər. Onun idmana gəlməsinin çox maraqlı və fərqli tarixçəsi var. İdmanla məşğul olmağımın səbəbi özümü müdafiə idi. Mən eşidirəm, bəzən də şahid olmuşam ki, biz qızları bəzən incidirlər, zəif görürlər. Qərara gəldim ki, mən də idmanla məşğul olum, bir sıra vacib fənləri öyrənim. Necə deyərlər, ehtiyat iqidin yaraşığıdır və mən də öz ehtiyatımı alıb karate idman növü ilə məşğul olmağa başladım. Deyirlər, aslanın erkəyi dişisi olmaz. Qadınlarımız tarixəndə qoçaq, döyüşkən olublar, bu öz yerində. Amma araşdırmalar və müşahidələr göstərir ki, müasir qızlar idmana məhz özünü müdafiə məqsədi ilə başlayanda çox vaxt ağır döyüş növlərini seçirlər. Bu da gənc xanımları istər-istəməz kövrulaşdırır və xarakterinə təsir edir. Məşqlərə başladım, get-gedə həvəsim artdı məşqlərə. Fənlər öyrənirdim yeni-yeni. Onları da kimisə üzərində tədbiq etmək istəyirdim. Rəfiqələrim və dostlarım mənə dedilər ki, Aytac, çox dəyişilmişsən, qiyimlərdə, hərəkətlərində dəyişikliklər var. Bu da mənə elə gəlir ki, mənə məşğul olduğum idman növü ilə, karate idman növü ilə əsaslanır ki, mən daha sərt olmağa başladım, hərəkətlərimdə dəyişikliklər oldu, qiyimlərimdə dəyişikliklər oldu, hətta bəzən danışığımda da dəyişikliklər yaranırdı. Aytac karate ilə sırf özünü müdafiə etmək üçün məşğul olsa da, vaxt keçdikcə karateyə sanki vurulur. Artıq illərdir bu idman növü ilə peşəkarcasına məşğul olur. Yarışlarda iştirak edir, uğur qazanır. Karate onun həyatının ayrılmaz hissəsinə çevrilir. Bu idman növü onun həm xarakterində, həm də geyimlərində öz izini buraxır. Mənim geyimlərim də dəyişilməyə başladı. Qarderobumda uzun, incə ətəklər, donlar yox olmağa başladı. Artıq rahat qiyimlərə üstünlük verirəm, rahat idman qiyimlərinə, şalvar, köynək və ketlərə üstünlük verirəm daha çox. Az qala ziyafətlərə belə sport qiyimlərdə gedirəm, muncuqlardır, ətəklərdir. Bunlarla ziyafətlərə demək olar ki, gedmirəm. Daha çox sport qiyimlərinə üstünlük verirəm. Baxın, artıq hava da qaralır. Adətən qızlar bu saatlərdə, bu vaxtlarda evə tələsirlər, amma mən çox rahatam, çünki mən sataşanın dərsini elə verərəm ki, adı yadımdan çıxar. Təbii ki, bu zarafatdır. Amma hər bir qıza da məsləhət görənəm ki, bir-iki fən bilmələri onlar üçün daha yaxşı və məsləhətli olar. Lalə haqqında çox danışmaq olar. Həm təhsili, həm də zövqləri ilə çox fərqli qızdır. Ona görə də bugün Magdadır. Buyur, Lalə. Lalə, xoş gəlmişsən. Buyur, özünü təqdim elə, səni tanıyaq. Lalə Muradova, florist dizayner. Artıq neçə illərdir ki, bu sahədəyəm, neçə illərdir floristika ilə məşğulam. Demək olar ki, təhsilim də bu sahədədir. Düzdə özüm rəssamam. Amma sonradan qərar verdim ki, əgər floristika ilə məşğulamsa, bu sahəni tam profesional şəkildə öyrənmək lazımdır və üst tutdum Latviyaya. Floristika üzrə ən güclü məktəblərdən biri olan
Rita Skraisilas məktəbinin məzunu oldum bu il. Bizdə bu sahə ilə məşğul olan gənclər kifayət qədər çoxdur. Amma onların arasında, bax elə sənin kimi, təhsilini alanlar çox azdır. Yəni, bunun bütün texnikasını, incəliklərini, metodlar, hansı məqamlar var orada, bütün bu dərinlikləri çox adam bilmir. Yəni, bunlara nail olmaq necədir? Yəni, hansı orada aldığın təhsillərdir ki, hazırda sənə kömək eləyir? Tam düzgün vurguladınız. Əslində, hər bir peşəni, o sahəni professional şəkildə öyrənmək lazımdır. Baxmayaraq ki, floristika Azərbaycanda tam yeni pillələrdə də hələ yeni cücərir, yeni öz qədəmlərini atır, amma yenə də İlklərdən olub gedib bunu professional şəkildə öyrənməyə qərar verdim. Düzdür, Azərbaycanda gənclər çoxdur, floristika ilə məşğul olurlar, çox dükanlar var ki, gül salonları var ki, orada işləyirlər. Lakin professional şəkildə floristika bir başqa bir elmdir. Yəni, orada çox həqiqətən də dərinliklər var ki, onu öyrənmək lazımdır, onu bilmək lazımdır. Stillər var, texnikalar var, müasir tendensiyalar var, yəni onları bilmək mütləqdir, şərtdir. Lali, xaric təcrübən təkcə deyək ki, bu Baltikana ölkələrlə bitmir, eyni zamanda Çində də olmuşsan, orada da bir müddət çalışmışsan, təzə nələrsə öyrənmişsən, təcrübə əldə etmişsən. Mən birinci Litvada təhsil almışdım Vilniusdə, orada Rəssamlıq Akademiyasının məzunu olmuşam, daha sonra 3 il floristika məktəbi, amma bu dəfə Latviyada orada təhsil aldım və elə oldu ki, məni Şanxay şəhərinə bir gül tükanına peşəkar olaraq işə dəvət etdilər və mən bir il müddətində, yəni kontrakt əsasında orada çalışdım. Tam fərqli bir dünya görüşləri var, tam fərqli bir floristikaya yanaşmaları var, tam fərqli güllərdən istifadə edirlər. Aha. Yəni, bütün o yenilikləri hamısını götürdüm və geri döndüm. Lalə, bax, Çində bir il müddətində yaşamaq heç də qısa bir müddət deyil. Çünki dünyanın ən çox, deyək ki, qarışıq millətlərin olduğu yerlərdəndir. Fərqli mədəniyyətlər olsun. Hansı, deyək ki, bu mədəniyyətlər şoku səni, deyək ki, qarşıladı, mədəniyyət şoku yaşadın orada? Həqiqətən də Çin başqa bir dünyada deyə bilərəm və ələfsus da mən Avropada təhsildən sonra birbaşa demək olar ki, oraya getdim. O kontrastı hiss elədim və birinci dönəmlərdə çox böyük əziyyət çəkdim. İstər mətbəxində olsun, istər mədəniyyətlərində olsun, davranışlarında olsun, hər bir şeydə. Amma yavaş-yavaş insan öyrəşir, alışır və əl əfsus da sənin sevdiyin peşə ilə məşğulsansa, o zaman bir çox əziyyətlərə yəni, öhdəsindən gəlmək olur. Bəli. Amma zənn edirəm ki, o mənim ümumiyyətcə həyat praktikamda çox böyük bir plus oldu, yəni müsbət cəhət oldu. Fərqli dünya idi, fərqli mədəniyyət idi, onu gördüm, öyrəndim. Öz bəhrələrimi onlar üçün verdim, çünki ümumiyyətcə xarici vətəndaşın gəlib orada işləməyi biraz onlar üçün fərqlidir. Fərqli görünüş olanda onlar üçün biraz marağa səbəb olur. Və iş baxımından da, çünki buketləri tam fərqli stildə yığırdıq. Kitay, yəni deyərdim ki, Amerikadan gəlmə floristika mədəniyyəti onlarda hələ də durduğu üçün, biz isə biraz fərqli buketlər yığdığımız üçün onlar üçün biraz, yəni hələ birinci müddət anlamırdılar, amma sonradan başladılar artıq çoxlu sifarişlər etməyə və işimiz çox yaxşı gedirdi orada. Çünki Çinə getmək Şanxay özü də dünyanın ən böyük şəhərlərindəndir və kifayət qədər dinamik yaşayış tərzi ilə olsun insanlar, insanların çoxluğu ilə olsun, aktiv həyatlı olsun tam fərqlidir. Vilniusdan da, Riqadan da fərqlidir ki, oradakı nə qədər sakit temp var, sakit öz axarında həyat tərzi varsa tam əksini yaşamaqdır və uyğunlaşmaq da həqiqətən böyük bir şansdır. Və böyük bir məharət tələb eləyir, belə deyərdim. Çünki insan ruhuna uyğun olan şəhərlər var, belə deyərdim. Amma Şanxay, siz düzgün vurguladınız, megapolisdir, yəni oranın sürətinə tab gətirmək çox çətindir, həddindən artıq çətindir. Amma ki,
Fərqliydi, fərqliydi və maraqlıydı. Sevdim, yəni getmək istəyən insanlara da məsləhət görərdim. Yəni görüləcək şəhərlərdən biri də, həmçinin Pekinin özü də və bir çox şəhərlərdə ora aiddir. Lalə, ümumiyyətlə, xaricdə təhsil insana həm də bir növ şans verir ki, və qapıları açır ki, istədiyin ölkələrə, məsələn, Avropada yaşayırsansa, digər Avropa ölkələrindən çox rahatlıqla keçə bilirsən, səyahət edə bilirsən, yəni az bir büdcə ilə, yəni tələbə büdcəsi ilə belə bunu etmək mümkündür. Eləcə də yəni Çində yaşadığın müddətdə hansı səfərləri etdin, haraları gedib gəzdin, gördün? Çünki səyahət etməyi də çox sevirsən. Çox sevirəm. Mən demə mənim ikinci bir ləqəbim var ki, hər kəs mənə deyir ki, Lalə, yəni sanki yəni boğçası hər zaman hazırdır, istədiyi anda durub hər yerə gedə bilər. Səyahəti çox sevirəm. Fərqli həyatları nə cür insanlar yaşayır, onları görməyi çox sevirəm. Bu, insanın dünya görüşünə də çox böyük təsir eləyir və ümumiyyətlə, özünün insan kimi formalaşmasına da yəni, çox böyük müsbət cəhətləri var. Çox düzgün vurguladınız. Yəni, Litvada təhsil aldığım dönəmlərdə tələbə büdcəsinə uyğun, amma yetərli qədər səyahətlər etmişdim. Çində də mən olanda bəzi ölkələrə səyahət edirdim. O, hətta Çinin özünü belə səyahət etmək sanki bir dünyaya bədəldir. Çox böyük ölkədə, həqiqətən də şəhərləri böyükdür. Şəhərlərinin yəni, görüləsi hissələri, tarixi abidələri çoxdur. Onları bacardığım qədər səyahət edib görmüşəm. Çox gözəl. Lalə, söhbətimizə davam edəcəyik, amma gəl elə birlikdə əməkdaşlarımızın hazırladığı maraqlı bir sujetə baxaq. Bacılar, bu dəfə mənimki həm ziyarət, həm ticarətdir. Yəni, həm özümə paltar tikdirirəm, həm də bu gənc dərzini sizinlə tanış etmək istəyirəm. Açığı elə bilirdim ki, artıq dərzilik sənəti dəbdən düşüb. Hanı o günlər ki, hamı parçalar, qumaşlar alıb həvəslə dərzi yanına gedib, günlərlə paltarının hazır olmasını gözləyərdi. Bugün ətrafımda paltar tikdirən adam demək olar ki, görmürəm. Ona görə də bu gənc xanımın sorağını alan kimi özümü onun yanına yetirdim. Dərzilik peşəsi həm maraqlıdır, həm də çətindir. İnsanlarla işləmək yorucu olsa da, maraqlıdır və tikdiyim paltarları onların əynində görəndə daha da həvəslənirəm. Kamil bir palançı olsa da insan, yaxşıdır yarımçıq papaqçılıqdan. Hər işin ustası olmaq adama həm çörəyini qazandırır, həm də insanı məşhur edir. Amma işin əsas sirri sevgidir. Peşəni sevməsən, ondan zövq almasan, orada peşəkar olmaq, usta olmaq çətin məsələdir. Bu sənətin sirlərini daha dərin öyrənmək üçün həm kursa getdim, həm dərzi yanına getdim, öyrəndim və hal-hazırda bu peşə ilə məşğul oluram. Hər bir işin həm çətin, həm də ki, maraqlı hissəsi var. Çətin hissəsi ondan ibarətdir ki, insanlar bəzən öz bədənlərinə uyğun olmayan modelləri seçirlər və mən də onlara başa salıram ki, yəni onların daha uyğun modellər seçirik. Maraqlı hissəsi isə odur ki, hər dəfə yeni bir sifariş, yəni yeni bir modellə tanış oluram, insanlarla ünsiyyətdə oluram. Bu işin əsas çətinliyi nə ölçməkdir, nə biçməkdir, nə də tikmək. Ən çətin tərəfi müştəriləri razı salmaqdır. Müxtəlif xasiyyətli, müxtəlif istəkli insanları qane etmək, hamını razı salmaq isə sizə asan gəlməsin. Biri vaxtı tələsdirir, biri heç nəyi bəyənmir, biri nə isə istədiyini bilmir. Hər kəsin ürəyincə olması üçün dərzi həm cəld, həm şirindir, həm də bacarıqlı olmalıdır. Bəzən paltarları çatdırmaq üçün gecələr yatmıram, ancaq yoruluram, ancaq bezmirəm. Boş vaxtlarımda dəblə maraqlanıram. Hansı rənglər, hansı modellər dəbdədir, onlarla maraqlanıram. Öz üzərimdə işləyirəm və bu sənətlə məşğul olduğum üçün çox xoşbəxtəm. Macılar, arzular uzaq yaşıl ada yox, əl çatan gerçək olsun deyə inatla işləmək lazımdır. İş demişkən, ailini çox məşğul etməyim. Axı, mənim ziyafət paltarım tez hazır olmalıdır. Toya o paltarda getməliyəm. Əminəm, ailin elə gözəlliyi yaradacaq ki, hamının gözü mənim paltarımda olacaq. Siz isə yüz ölçüb bir biçin ki, məqsədlərinizə və arzularınıza tez çatasınız. Lə
Lalə, sujetimizdən qabaq biz sənin səyahətlərindən, təhsillərindən, işindən, bacarığından və bu sahəyə olan sevgindən danışdıq. İkinci bir hissədə, yəni düşünürəm ki, mənim kimi çox insanı maraqlandırır ki, çünki buketlər və yaxud gülü biz daha çox xüsusi günlərdə alırıq, xüsusi günlərdə hədiyə edirik və istəyimiz odur ki, həm gözəl görünsün, həm zövqlü görünsün, həm də orada gözəl güllər istifadə olunsun, həm də büdcəyə uyğun, olsun. Bu məsələ necə tənzimlənir? Mən əslində hər zaman onun tərəfdarıyam ki, gülləri sevmək lazımdır. Gülləri sevdikdən sonra, güllərə qarşı olan münasibətin gözəl olduqdan sonra sən istənilən buketi gözəl formada təqdim edə bilərsən. Təbii ki, buketin gül dəstəsinin verilməsində müəyyən faktorlar nəzərə alınmalıdır. Yəni, xanıma veriləcəksə və yaxud da bəyə veriləcəksə, yaş həddi mütləqdir. Məsələn, hər hansı bir gülləri özəlliklə sevə bilər, onlar nəzərə alınmalıdır. Amma hər bir halda istənilən gül öz-özlüyündə gözəldir. Yəni, onu sadə bir kağıza da yəni büksəniz, o artıq gözəl olacaq. Onu gülər üzlə versəniz, o artıq xoş təəssürat bağışlayacaq. Yəni, bu cür nüansları nəzərə alaraq istənilən buketi biz hədiyə edə bilərik və ən əsası çalışmaq lazımdır ki, bunun təkcə ad günlərində yox, bayramlarında yox, bayram günlərində yox. Adi günlərdə anamızı sevindirmək üçün, sevdiyimiz insanları sevindirmək üçün, güllərin həyatına bir məna qatmaq üçün biz onları hədiyə edə bilərik. İndi hazırda, bax, biz qış fəslindəyik. Daha çox deyək, boz rənglər, daha çox parıltılı rənglər demək olar kənarlaşıb çox görmürük. Amma qış güllərindən də yenə fərqli, maraqlı nələrsə yaratmaq olar. Yəni, maraqlıdır ki, qışda daha çox hansı gül dəstələrinə, hansı güllərə üstünlük verirlər və deyirlər ki, məsələn, bu mənim hədiyə edəcəyim gül dəstəsinin içində mütləq olsun. Buketlərin necə ki, yaz dövrü fəsli olur, yay fəslinə uyğun bağlanması, tərtibatı olursa, eləcə də qışa aid olur. Qış aylarında təbii ki, ən əsas rəng ahəngliyi nəzərə alınmalıdır. Yəni, çox çılğın rənglərdən istifadə etməsə, biraz daha sakit rənglərdən, daha soyuq, bəli, soyuq rənglərdən istifadə eləsə, o buketin yəni qış dövrünə uyğun olduğunu daha düzgün vurgulayar. Təbii ki, aksesuarlardan da istifadə edə bilər. Yəni, bu qış dövrünə aiddirsə, orada müxtəlif qozalardan istifadə edə bilərik. Yəni, ağacdan düşürür, bəli, şam ağacı, onları götürüb rəngləyə bilərik, istifadə edə bilərik. Solğun buketdə yəni, əsas güllər var və doldurucu güllər var. O doldurucu güllərin biraz adətən göyərtilər olur. Onların biraz solğun rənglərindən istifadə edə bilərik. Açıq rənglərdə buketlərdən istifadə edə bilər. Buketin bağlanmasında tək kağızdan yox, amma məsələn, yun sapdan istifadə edə bilərik. Lentin yerinə maraqlı bağlantı, yəni növlərindən istifadə edə bilərik. Bəli, kəndirlərdən. Bəli, bunlardan istifadə etsək, yəni bunlar da qış abu havasını yaradacaqlar. Lalə, bax elə masanın biz ətrafında da görürük. Həm rəssamlıq bacarığını, həm də floristika məharətini ortaya qoyub bu cür işlər çıxartmasa mənaları nələrdir istəyirəm özün? Mənim hər zaman soruşanda ki, sən yəni 4 diplomun, 4 təhsilin rəssamlığa aiddir, amma nədənsə yəni əsərlər yaratmırsan, mən deyirəm ki, mən güllərlə əsərlər yaradıram. Bax, bunlar da yəni, düşünürəm ki, ona bariz nümunədir. Qurudulmuş güllərdən istifadə etmişəm, xan ağacının yarpağından istifadə etmişəm, çınar ağacının. Və burada fərqli materiallardan, yəni bu əsərdə... Quş lələkləri var da. Quş lələkləri var, parafin var, yəni qurudulmuş güllər var, rənglərdən istifadə etmişəm. Yəni fərqli texnikalardan istifadə edib əsərlər, tablolar yaratmaq mənim yəni çox sevdiyim bir məşğuliyyətdir. Bu əsərdə qurudulmuş güllərdən və qurudulmuş bonsai ağacının kötüklərindən, yəni gövdəsindən istifadə etmişəm. Və üç bucaq formada olmağı xüsusi bir mesajı ötürür, yoxsa yox? Hisslərin künc nöqtələrini nəzərdə tutmuşam mən bu əsərdə. Yəni, pik hisslərdir və onları cilovlayan güllərdir.
Lalə, mən sənə təşəkkürümü bildirirəm və sonda istəyirəm elə keçid alaq masanın üzərindəki digər vasitələrə sən orada bizim üçün hazırlayacaqsan. Güllər var. Bəli, mən sizin üçün yapışqanlar var. Bəli, sizin üçün yəni çox çətin olmayan bir floristik bir nümunə hazırlamaq istədim. Yarım hazır vəziyyətdə, yəni rotangdan mən karkas hazırlamışam. İndi onun üzərini güllərlə işləyəcəm. İstəsəniz başlaya bilərik. Lalə, yekunlaşdı deyəsən işin. Hə, demək olar ki, bitirdim. Qurudulmuş təbii güllərlə süni güllərin bir sintezini təşkil elədi bu iş. Yəni, bunu harada istifadə edə bilərlər, məsələn, bu cür işin? Məsələn, qapıdan asa bilərlər evdə. Stol üstü masaya qoya bilərlər. Əgər böyük bir masa varsa, ziyafət olacaqsa, orada masaya qoya bilərlər. Yəni, ortada şam da qoya bilərlər, yandıra bilərlər, dekor kimi. Yəni, hər yerdə gül olsun, hər yerdə gözəllik olsun. Əsas məqsədimiz budur. Lalə, mən sənə təşəkkürümü bildirirəm. Çox sağ ol ki, bugün bizim qonağımız oldun və güllərdən, bu gözəlliklərdən həm bizimlə, həm də tamaşaçılarımızla birlikdə söhbət apardın. Təşəkkür edirəm. Sağ olun, sağ olun. Vətənpərvər gənclərin Magda sevdikləri rubrikalardan biri də Milli Qəhrəmanlar rubrikasıdır. Gəlin, Milli Qəhrəmanlarımızı xatırlayaq. Sinyushkin Sergey Aleksandrovich 15 sentyabr 1957-ci ildə Samara vilayətinin Sızran şəhərində dünyaya gəlib. Orta təhsilini də burada alıb. Sızran Politexnik İnstitutunu bitirdikdən sonra Ali Hərbi Təyyarəçilər Məktəbində oxuyub. Uzun müddət işlədikdən sonra Zaqafqaziya Hərbi Dairəsindəki hərbi hissələrdən birinə komandir müavini vəzifəsinə təyin edilib. O, birinci dərəcəli təyyarəçi paraşüt idmanı üzrə ustalığa namizəd idi. Sergey Sinyushkin 1992-ci ildən başlayaraq xidmətini Azərbaycan Respublikası Silahlı Qüvvələrində davam etdirib. Azərbaycan Hərbi Hava Qüvvələrinin yaradılmasında yaxından iştirak edib. O, təlim məşq mərkəzində Mi-24 döyüş vertolyotunun uçuşlarını həyata keçirəcək mülki təyyarəçiləri hazırlayır, onlarla bərabər Qarabağda aparılan döyüş əməliyyatlarında iştirak edirdi. 1992-ci il fevral ayında o hərbi vertolyotla Xocalıya uçur. Qoca, qadın və uşaqların təhlükəli zonadan çıxarılmasında böyük fədakarlıq göstərir. Yaralansa da vəzifəsini sonadək yerinə yetirir və həlak olur. Azərbaycan Respublikası Prezidentinin 14 sentyabr 1992-ci il tarixli 204 saylı fərmanı ilə Mayor Sinyushkin Sergey Aleksandrovich ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adına layiq görülüb. Müzik
Sizin verilişiniz Magdan bugünlük bu qədər. Vaxtınızı dəyərli keçirməyin başqa bir yolu isə YouTube kanalımızda bizi izləməkdir. Baxın və özünüzə uyğun mövzunu seçib araşdırmamızı izləyin. Əgər düşünsəz ki, sizi də tanımalıdırlar, onda gəlib qonağımız ola bilərsiniz. Görüşərik dostlar.